Xətti funksiya. Bugünkü dərsimiz 7-ci sinif riyaziyyat fənni üzrə xətti funksiya mövzusundan ibarət olacaq. K və B hər hansı ədəd olduqda y bərabər kx plus b düsturu ilə verilən ədədi funksiyaya xətti funksiya deyilir. X-ə sərbəst dəyişən, y-ə isə asılı dəyişən funksiya deyilir. K-ya düz xəttinin y bərabər kx plus b düz xəttinin bucaq əmsalı deyilir. X-ə arqument y-ə funksiya deyilir. X-ə qiymət verərək y-in qiymətini hesablamaq olar. Məsələn, götürək y-ə bərabər 2x plus 1 funksiyasını, xətti funksiyasını. Burada x-ə verək 0. Bu x-ə 0 verdikdə, onda y-ə bərabər 2x plus 1 xətti funksiyasında demək, x bərabər 0 olmaqla belə bir ifadə alınacaq. 2 vurmaq 0 plus 1 bərabər 0 plus 1, o da bərabər 1. Burada deməli nöqtən biri alınır. 0, 1. Kəsə ikinci nöqtəmizi quraq. X-ə verək 2. X-ə 2 verdikdə bu halda y bərabər 2x plus 1 xətti funksiyasında demək, biz hesablama aparsaq y üçün nə alacaq? Y üçün 5 qiymətini alacaq. Demək, burada nöqtə olacaq 2, 5. Xətti funksiyasının qrafiki düz xəttdir. Belə bir cədvəl quraq. X-in qiymətləri verilib. Həmin qiymətlərə uyğun olaraq Y-in qiymətlərini hesablayaq. Götürək Y bərabər 3X plus 1 xətti funksiyasını. Burada deməli, x-in hər bir qiyməti üçün uyğun y-in qiymətini tapıb hesablayıb, gətirib burada koordinat sistemində nöqtələri quraq. Mənfi 2-yə 5 uyğundur. Mənfi 1-ə mənfi 2 uyğundur. Demək, 0-a 1 uyğun olar. 1-ə 4 uyğun olar. 2-yə də deməli, hesab uyğun olacaq. Görək 7 uyğun olacaq. Nöqtələri gördüyünüz kimi qurduq koordinat sistemində. İndi isə gəlin həmin nöqtələri birləşdirək. Həmin nöqtələri birləşdirdikdə gəl görək nə alınacaq. Gördüyünüz kimi düz xətt alındı. Deməli, ixtiyar 2 nöqtədən bir və yalnız bir düz xətt keçirmək olar. Biz bunu bilirik, bu faktı gördüyünüz kimi 2 nöqtədən bir düz xətt keçdi. Xətti funksiyanın qrafikini qurmaq üçün 2 nöqtəni qurmaq kifayət edir. Y bərabər 2x plus 1 funksiyasının qrafikini qurmaq üçün 2 nöqtə götürək. Deməli, 0, 1, 2, 5 nöqtəsi. Bunları birləşdirdikdə gördüyünüz kimi düz xətt alınır. Y bərabər mənfi x plus 4 və y bərabər x funksiyalarının qrafikini quraq. Deməli, 0-a 4 uyğun olur, 2-yə 2 nöqtələr qurulur və gördüyünüz kimi deməli, həmin nöqtələr qurulandan sonra 2 düz xətt alınır. Bənövşəyi və yaşıl rəydə deməli, düz xəttlər alınır. K və B-nin işarələrini təyin edək. Y bərabər Kx plus B xətti funksiyasında birinci halda K müsbət, B müsbət olduqda gördüyünüz kimi düz xətt X oxunun müsbət istiqaməti ilə iki bucaq əmələ gətirir. Lakin K mənfi olduqda Y bərabər Kx plus B düz xətt X oxunun müsbət istiqaməti ilə
kör bucaq əmələ gətirir və sıfırdan B vahid yuxarıda yerləşir. K və B-nin işarələrini təyin edək. Üçüncü halda K müsbət, B mənfi olduqda gördüyünüz kimi düz xətt B vahid aşağıdan keçməklə x oxunun müsbət istiqamətinə iti bucaq əmələ gətirir. K mənfi, B mənfi olduqda düz xətt B vahid aşağı yönəlir və x oxunun müsbət istiqamətinə kör bucaq əmələ gətirir. Düz mütənasiblik. Y bərabərdir 2 qız funksiyası düz mütənasibliyidir. Gəlin onun qrafikini quraq. Deməli, x-ə 0 verdikdə 0, mənfi 2 verdikdə mənfi 4 alınır. Bu halda gördüyünüz kimi belə bir deməli, düz xətt alınır. Demək, y bərabər 2x plus 3 xətti funksiyasının biz qrafikini quraq. Gördüyünüz kimi 0'a qiymət verdiksə 0 verdikdə 3, mənfi 4 verdikdə isə demək mənfi 5 alınır. Və gördüyünüz kimi burada qrafiklər, yəni düz xəttlər paraleldir. Deməli, paralellik əmələ gəlir və biz burada hansı nəticəyə gələ bilərik? Hansı nəticəyə gələ bilərik? Və burada hətta üçüncü bir deməli, xətti funksiyanı qururuq. Y bərabər 2x minus 4. Bu halda həmin düz xətt, o biri düz xəttlərə paralel olacaq. Bucaq əmsalları bərabər olduqda gördüyünüz kimi düz xəttlər paraleldir. Bucaq əmsalları müxtəlif olduqda düz xəttlər kəsişir. Deməli, biz belə bir iki dənə xətti funksiya götürürük. Xətti funksiyalardan biri 0,5 x plus 2 qrafikini qururuq. 2 nöqtə vasitəsilə keçək ikinci xətti funksiyamızı quraq. Bu halda 2 nöqtə qurulur və onlardan düz xətti keçirsək görürük ki, düz xəttlər kəsişir. Və demək, buradan belə çıxır ki, K 0,5, K 4. Bucaq əmsalları gördüyünüz kimi müxtəlifdir. Ona görə də bunlar kəsişir. Demək, burada biz yenə də iki xətti funksiya fikir verək. Paralel köçürmənin köməklə qrafikin qurulmağı. Deməli, biz 0,5 x, y bərabər düz mütənasibliyini qururuq və yerdə qalan bu gördüyünüz xətti funksiyaların qrafiklərini demək paralel köçürməklə apara bilərik. Məsələn, burada tutaq ki, biz istəsək demək həmin düz xəttləri paralel köçürməklə bir-birinə apara bilərik. Onun üçün gəlin burada deməli həmin düz xəttləri quraq. Gördüyünüz kimi y bərabər mənfi 2x plus funksiyasının qrafikinin qurulması ardıcılığına baxaq. Demək, burada təkrar olaraq aşağıdakı funksiyaları verirəm. Burada xətti funksiyaları təyin edirəm. Xətti funksiyaları təyin edirəm. Görürük ki, y bərabər mənfi 4x plus 8, 3x minus 5, 0,2 x, 9,5 x və y bərabər x bölmək 10 funksiyaları xətti funksiyadır. Düzdür. Əziz uşaqlar, burada müxtəlif əmsallı xətti funksiyalar verilib gördüyünüz kimi şəkildən və baxırıq və hər birinə uyğun düzləri düz xəttlərin yanında yazaq. Fikir verin. Hər bir funksiyanın biz deməli
Uyğun düsturların düz xəttlərin yanında yerləşdirilir. İndi isə burada şəkildə hansı funksiyanın qrafiki verilib? Burada qrafiki qeyd olunmayan funksiyanı tapın. Üzür. Şəkildə hansı funksiyanın qrafiki verilib? Funksiyanın qrafikinin koordinat oxlarla kəsim nöqtələrinin koordinatını tapın. Deməli, o x oxu ilə mənfi 4, 0, o y oxu ilə 0, 8. Doğru olan variantı tapın. Burada gördüyünüz kimi, demək, k müsbət, b müsbət. Olacaq baxınca hal. Baxıncalı olacaq. Burada isə k müsbət, b mənfi. Birinci hal olacaq B mənfi, K mənfi. K mənfi ikinci hal. Burada da olacaq B müsbət, K mənfi. Bu da olacaq axırıncı hal. Yəni yoxlayaq. Deməli, görək hansı variantımız düzdür. Koordinat sistemi haqqında 18-ci əsrdə ilk dəfə bizə görkəmli